Ermənilər vəziyyəti daha da gərginləşdirir. Mövqelərimizə atəş açıldı, şərti sərhəddə hərbi texnika cəlb olundu. Bu və digər xəbərlər barədə daha ətraflı irəliyən dəqiqələrdə məlumatlı olacaqsınız. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Günün əsas xəbər buraxılışını Jalə Ədilovanın təqdimatında izləyirsiniz. Ölkə və dünya gündəmində baş verən ən mühüm xəbərlər barədə təfərrüatı ilə anonslardan dərhal sonra. Ermənistanın təxribatları davam edir, ordumuzun mövqeləri yenidən atəşə tutuldu. Rəsmi İrəvan soydaşlarımızın doğma yurtlarına qayıdışına mane olur. Qərbi Azərbaycan İcması Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları üzrə Ali Komissarına müraciət ünvanladı. Nəzir qutusuna atdığı pulun hesabatını vətəndaş özü istəyə bilməz sizcə? Yox. Nəzir qutularına yığılan pulların aqibəti necə olur? İndi isə daha ətraflı təqdim edirik. Ermənilər son sutka ərzində sayca 3-cü dəfə təxribat əlatıb. Müdafiə Nazirliyinin verdiyi məlumata görə bütün hallarda adekvat cavab tədbirləri görülüb. Avqustun 12-si saat 15-də Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Xocavənd rayonu istiqamətində yerləşən mövqələri atıcı silahlardan atəşə tutulub. Bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Onu da bildirək ki, bu qarşı tərəfin son sutka ərzində törətdiyi 3-cü oxşar təxribatdır. Belə ki, avqustun 11-i axşam saatlarında Azərbaycan ordusunun Kəlbəcərin Bəzirxana və Zəylik yaşayış məntəqələri istiqamətlərindəki mövqələri Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən, eləcə də avqustun 12-si səhər saatlarında ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqələri Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən atəşə tutulub. Ermənistan görünür yenidən aranı qarışdırmaq niyyətindədir. Belə ki, bu ölkənin Azərbaycanla şərti sərhəddə hərbi texnika cəlb etdiyi ortaya çıxıb. Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycanın Laçın rayonu istiqamətində, Qorunzurda əlavə qüvvə və hərbi texnika toplayır. Bu barədə Kaliber məlumat verib. Texniki müşahidə vasitəsi ilə lentə alınan videoda aydın görünür ki, Ermənistan ordusuna məxsus olan və artilleriya qurğuları daşıyan 4 KAMAZ markalı hərbi maşın, həmçinin döyüş sursatları daşıyan 2 KAMAZ markalı avtomobil komanda heyəti ilə birgə kolon şəklində hərəkət edir. Maraqlıdır ki, 2022-ci ilin sentyabrında Ermənistan silahlı qüvvələrinin şərti sərhəddə təxribat törətməsinə qədər olan müddətdə də ermənilər tərəfindən analoji hərəkətlər müşahidə olunurdu. Bütün bunlar Ermənistanın Qarabağ məsələsini Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasında müzakirəyə çıxartmağa cəhd etməklə faktiki olaraq danışıqlar prosesindən çıxması fonunda baş verir. İstisna deyil ki, Ermənistan hakimiyyəti öz beynəlxalq tərəfdaşları üçün sərhəddə yeni şou hazırlayır. Qarabağda blokada yalanlarını ortaya atıb, acılıq şousu düzəldən ermənilər iç üzlərini elə öz əməlləri ilə ifşa edirlər. Gündəlik həyatlarını əks etdirən görüntülər, sosial şəbəkələrdəki paylaşımlar hər şeyi ortalığa çıxarır. Bəli, gördükləriniz Qarabağda, daha dəqiq desək, Xankəndidə yaşayan xoşbəxt cütlüklərdən birinin toy videosudur. Bu, paylaşılan bir görüntüdür. Paralel olaraqsa, utanmadan qoca adamları küçədə yerə uzadıb video çəkirlər ki, güya acılıqdan halları pisləşib. Ay, siz öləsiniz elə. Daha 1992-1993-cü illər deyil ki, yalan informasiyalarla dünyanın gözünü bağlamağa qismən nail olasız. İndi sosial şəbəkələr hər şeyi üzə çıxarır. Necə ki, avtomobillər üçün yanacaq böhranı yaşayırıq dediyiniz andaca belə bir video çıxdı sosial şəbəkələrdə. Humanitar böhran adı altında dünyaya yalan danışanlar bir tərəfdə, o yalanları bu cür videolarla ifşa eləyənlər də bir tərəfdə. Tərəflərə bölünmüşkən, ay ermənilər, bəlkə yaxşı fikirləşəsiz, tərəfinizi seçməyin vaxtıdır, deyəsən.
Ermənistan 20-ci əsrdə dəfələrlə xalqımıza qarşı etnik təmizləmə törədib, soydaşlarımızı öz doğma yurt yuvalarından didərgin salıb. Rəsmi İrəvan bugün də geri qayıdışa hərbi əcnən mani olur. İnsanların ən təməl hüquqlarını köbutcasına pozur. Bütün bunlar isə müasir dünyanın gözü qarşısına baş verir. Bu səbəbdən Qərbi Azərbaycan İcması Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları üzrə Ali Komissarına müraciət ünvanlayıb. Qərbi Azərbaycan İcması Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları üzrə Ali Komissarı Volker Türkə məktub ünvanlayıb. Məktubda Ermənistanın azərbaycanlılara qarşı etnik təmizləmə aparması nəticəsində insan hüquqlarının miqyaslı şəkildə pozulması və Ermənistanın qovulmuş azərbaycanlıların öz evlərinə qanuni şəkildə qayıtmasına mane olması barədə məlumat verilib. İcma Ali Komissarı bu insan hüquqları pozuntuları ilə bağlı qərəzsiz və hərtərəfli araşdırma aparmağa, Ermənistandan qovulmuş azərbaycanlıların öz evlərinə təhlükəsiz və ləyaqətlə qayıtmasına köməklik göstərməyə, etnik təmizləmə, zorakılıq, mədəni tarixi irsin məhv edilməsi və qovulanların təhlükəsiz geri qayıtmasına mane olanların məsuliyyətə cəlb olunması istiqamətində səylər göstərməyə çağırıb. Etnik təmizləmə, zorakılıq, Azərbaycan irsinin məhv edilməsi, dədəbaba yurtlarımızdakı mədəni abidələrimizin, irslərimizin, bizim qəbirlərimizin dağıdılmasına bağlı qısa müddətdə araşdırmanın aparılması və obyektiv, ədalətli nəticənin əldə edilməsi ilə bağlı olan adımların atılması və məsələnin BMT-nin İnsan Hüquqları Şurasına təqdim edilməsi və bu məsələ ilə bağlı açıq, şəffaf müzakirələrin aparılması ilə bağlı tələblərimizi biz bir daha Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları Ailə Baş Komissarına göndərmişik. Məktubda azərbaycanlıların ayrı seçkiliyə məruz qalmamaq hüququnun Ermənistan tərəfindən kobud şəkildə pozulması diqqətə çatdırılıb. Eyni zamanda bildirilib ki, azərbaycanlıların Ermənistandan zorla qovulması onların qanun qarşısında bərabərlik prinsipi hüququnu da əlindən alıb. Bu pozuntu xüsusən onların sırf etnik mənsubiyyətinə görə öz atababa yurtlarına qayıtmaq hüququnun inkar edilməsində də özünü göstərir. Bu çağırışın ümumilikdə müraciətin əsas motivi ondan ibarətdir ki, azərbaycanlıların Ermənistandan deportasiyası tarixi faktdır və beynəlxalq ictimaiyyətin bu etnik təmizləmə faktına konkret formada beynəlxalq hüquqa uyğun, ədalətli qiymət verməsinə ehtiyac vardır. Məlum məsələdir ki, 1988-ci ilə qədər Ermənistanın ərazisində 100 minlərlə azərbaycanlı yaşayıb və bu fakt bir çox tarixi sənədlərdə öz əksini tapıb. Ona görə də Ermənistandan qovulmuş azərbaycanlılar bu məsələyə beynəlxalq birlikdə ədalətli, obyektiv qiymət gözləməkdədir. Məktubda o da qeyd edilib ki, Ermənistanda yaşamış çox sayda azərbaycanlının etnik təmizləmə zamanı və eləcə də onların pənah gətirdiyi Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı hərbi təcavüz nəticəsində itkin düşməsi kimi ciddi narahatlıq doğuran faktı xüsusən vurğulamaq lazımdır. Ermənistan tərəfindən törədilmiş məcburi itkin düşmələr bu cür hallara məruz qalmamağa dair fundamental hüququn açıq şəkildə pozulmasıdır. Etnik təmizləmə törədənlər və qayıdışımıza mane olanlar məsuliyyətə cəlb edilməli. Qayıdış hüququmuz təmin edilməlidir. Buraxılışımız davam edir. Lerikdə bir nəfər çayda batıb. Hadisə Piran kəndi ərazisində qeydə alınıb. Belə ki, Biləsuvar rayonundan Lerikə istirahətə gedən qohumlar istirahət mərkəzlərinin birində dayanıblar. Ailə üzvlərindən biri olan 17 yaşlı Allahverdi Mehdiyev ərazidən keçən çayda çimərkən boğulub. Yeniyetmə yaxınlarının köməyi ilə sudan çıxarılaraq Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılsa da, onun artıq dünyasını dəyişdiyi məlum olub. Meyit müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Mərkəzinin Lənkəran şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Bildiyiniz kimi, Bakı-Quba yolunun paytaxta gələn hissəsində təmir başa çatdıqdan sonra əks istiqamətdə işlərə başlanıldı. İsti yay günlərində istirahət üçün şimal bölgələrimizə üst tutanların sayı kifayət qədər olduğundan təmir gedən yolda sıxlıq yaranıb. Məsələ ilə bağlı Avtomobil Yolları Dövlət Agentliyi sürücülərə müraciət edib. Bakı-Quba yolunda aparılan təmir işləri nəqliyyatın hərəkətində çətinlik yaradır. Söhbət yolun Şabrandan keçən hissəsindən gedir. Magistral yolda təmir işləri aparıldığından sürücülər alternativ yoldan istifadə edirlər. Bu isə avtomobillərin hərəkətində sıxlığa səbəb olur. Bəzi sürücülər təmir işlərinin insanların məzuniyyətə çıxıb
istirahət üçün turizm zonalarına üz tutduğu vaxta aparılmasını düzgün hesab eləmir. Bundan yanaşı, sürücülər yolda təmir işlərinin hissə-hissə aparılmasından şikayətlənir. Neçə illərdə elə təmir gedib, təmir qutarmış, sıxılıqlar, nə bilim deyə, əziyyət çəkirik də gəlib gələndə. Turistlər gəlir, gedir, aləm deyib bir-birindən. Asfaltın yarı hissəsini düzəldirlər, yarı hissəsini düzəldmirlər. Bir dəfə belə özəldir, bu da qəza şəraiti yaradır. İnsanlar, bir sən istidir, darxır, tıncıxır qardaş, gedib gələ bilmirlər. Nə bilim, Allahın üçün çox çətin, çox zulüm çəkirik bu yollarda. Propkalara düşürük, özə ən çox da 6 bazar düşdü, üzümü şimal zonasına qardaş, gedib gəlmək bilsəncə zulümdür. 2-3 il bundan qabaq yolun o bir tərəfini elədilər, üzü Bakı istiqamətə. Ora təmirdən qutardı, yaxşıdır. İndi üzü Quba tərəfə gedir qardaş, başlayıblar, il başlayandan başlayıblar, hələ də heç ortalıqda heç nə yoxdur. Ağlım kəsəndən ancaq bu yollarda təmir işləri, nə bilim, hələ bu yolu hələ mən bir dəfə düz gedə bilməmişəm. O keçiddən keç bu yola, bu yoldan o yola, tək yol, həm də apasını təhlükəli yoldur. Yəni o qədər gözəl yerlərimiz var, amma çox heyf ki, bu yollar bərbat vəziyyətdə, bir neçə vaxtıda ki, babşım, isti də ki, görürsünüz. Bayaq çəkmişəm, 42 dərəcə isti var çöldə. Heç nə, əziyyət, zülüm. Bakı-Quba yolunun təmir işləri aparılan hissəsində sıxlıq yarandığına görə, bəzi sürücülər isə əks istiqamətdə hərəkət edən avtomobillərin qarşısına çıxmağa cəhd edirlər. Avtomobili yaşayış evlərinin qarşısı ilə sürərək, vaxt qazanmağa çalışan sürücülər əsas hərəkət zolağına çıxa bilmədiklərindən təhlükəli vəziyyət yaradıblar. Avtomobil yolları dövlət agentliyindən isə bildirdilər ki, ərazidə təmir bərpa işləri başlamamışdan öncə və getdiyi müddət ərzində də biz dəfələrlə sürücülərdən xahiş etmişik ki, müvəqqəti yol nişanlarının tələblərinə və yol hərəkəti qaydalarına riayət etsələr. Əgər sürücülər tərəfindən qeyd olunan qaydalara riayət olunsa, ərazidə təhlükəli vəziyyət də yaranmaz. Bu ərazilər 50-ci kilometrdən başlayaraq 120-ci kilometrlik hissəni əhatə edəcək. Hal-hazırda cəmi 3 hissədə təmir bərpa işləri aparılır. 1 kilometr, 1 kilometr yarım, maksimum 2 kilometrlik hissələri əhatə edir. Bu hissələr və orada yekunlaşandan sonra digər hissələr üzrə qeyd etdiyim kilometrajda bu təmir bərpa işlərinin aparılması nəzərə tutulur. Biz qısa hissələr üzrə apardığımız üçün, yəni orada dəqiq tarix demək ki, nə zaman yekunlaşacaq, bu biraz qeyri-mümkündür. Bir neçə gün öncə sosial şəbəkələrdə Balakəndə yırtıq halda dalğalanan bayrağın yayılan görüntüsü müzakirələrə səbəb olub. Əməkdaşlarımız məsələni araşdırıblar, izləyək. Yayılan video ilə bağlı onu bildirmək istəyirəm ki, keçən həftə baş vermiş qeyri-sabit hava şəraitində güclü külək nəticəsində bayraq meydanında yerləşən bizim bayrağımız güclü külək nəticəsində yırtılmışdı. Onu da qeyd etmək istəyirəm ki, bizim daima yeni bayrağımız olur. Əməkdaşlar tərəfindən həmin hadisə bizə bildirilib və dərhal yenisi ilə əvəz olunub bayraq. Bayrağın hündürlüyü 73 metrdir. Həm küləyin istiqamətində olduğu üçün tez-tez, yəni belə hallar baş verir. Şəhər ərazisində əməkdaşlarımız daima nəzarətdə saxlayır və bizə bildirirlər. Biz də dərhal həmin məsələləri aradan qaldırırıq. Daha dəqiq elə gecə saatlarında olub həmin hadisə elə səhəricə yenisi ilə əvəz olunubdur. Yayın bu istiqamətində paytaxtın mərkəzi küçələrinin birində sakinlər susuzluqdan əziyyət çəkirlər. Səbəb kimi isə ərazidə su xəttində mütəmadi olaraq baş verən qəza göstərilir. Əməkdaşlarımız həmin ərazidə olublar, hətta təmirlə əlaqədar olaraq həmin bu ərazi gediş-gəlişə də maneə yaradır. İzləyək. Dəhşətli partlamışdı. Su gör, hətta bizim qapıya qədər gəlib çıxıb. Hadisə Dilarə Əliyeva küçəsi 113 ünvanında baş verib. Sakinlər bu ərazidə su borusunda qəzaların tez-tez baş verdiyini və suyun kəsildiyini bildirirlər. İyulun ayının 15-ində mütəmadi olaraq hər gün bizim suyumuz gəlmir. Haçanda 955-ə zəng eləyirsən, deyir Dilarə Əliyevada qəza var. Bu Dilarə Əliyevadakı qəza qutarmır, bitmir.
bütün trubalar köyünə sovetdən qalmış trubalardır. Hər dəfə bax belənçinə 2 gündən bir qazıntı işləri aparılır, 3-4 gün cəmaat susuz qalır. İyul ayından bəri bu 7-ci qazıntıdır. Eyni küçədə 15-10 metrə aralıqla. Çıxdıq gördük ki, həyət bu vəziyyətdir. Məsələn, əhali keçir o tərəfə, gəlir bu tərəfə, narazılıq eləyir. Həm kanalizasiyada, həm də su. Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirildi ki, qəza kanalizasiya borusunda deyil, içməli su xəttində baş verib. 200 millimetrlik çuğun su borusunda təbii qəza hadisəsi baş vermişdir. Və qəza zamanı, yəni qəzanın baş verməsi ilə əlaqədar bizə məlumat daxil olan kimi əraziyə qəza briqadaları yeridildi, su təchizatı dayandırıldı. Və gördüyünüz kimi qəzanın icrası ilə bağlı operativ tədbirlər görülür. Vətəndaş deyir ki, ildən bəri su tez-tez kəsilir. Qəzalar zamanı istisna hal kimi, yəni su təchizatı dayanır. Qalan vaxtı burada 24 saat fasiləsiz su ilə təmin olunur. Qurumdan ora bildirildi ki, problem yaxın saatlarda öz həllini tapacaq. Bir neçə gün öncə paytaxtın Yasamal rayonundakı məscidlərdən birində müxtəlif vaxtlarda iyanə qutularından 13 min manatın oğurlanması xəbərini vermişdik. Faktdan da göründüyü kimi nəzir qutularına xeyli miqdarda vəsaitlər toplanır. Nəzərə alsaq ki, ölkədə yüzlərlə məscid və ziyarətgahlar var, o zaman burada söhbət milyonlarla manatdan gedir və bu iyanələrin hara getdiyi ağıllarda sual yaradır. Əməkdaşımız Xəyal Süleymanov oğurluq hadisəsinin baş verdiyi Təzəpir məscidinə yollanıb və bu sualı yerindəcə ünvanlayıb. Gəlin görək, nəzir qutularına yığılan pulların aqibəti necə olur? Yəni, bir neçə sualımız olacaq da sadəcə. Burada nə var ki? Çıxın bayır, xahiş edirəm. Yox, sizin səlahiyyətiniz yoxsa bizi niyə çıxardırsınız ki? Nəzir qutularında yığılan pullar, ümumiyyətlə xalqın atdığı bu pullar, hansı istiqamətə xərclənir, necə xərclənir? Sizə aid olmayan şeyə mən cavab vermək istəyirəm. Vətəndaş biri müraciət eləsə deyəcəksiniz? Baxır onun səviyyəsinə, işin dairəsinə. Nəzir qutusuna atdığı pulun hesabatını vətəndaş özü istəyə bilməz sizcə? Yox. Bir neçə gün öncə paytaxtın Təzəpir məscidində nəzir qutusundan 13 min manata yaxın vəsaitin oğurlanması ilə bağlı xəbər yayılmışdı. Hadisənin təfərrüatını araşdırmaq üçün yollandıq arı çəkilən məscidə. Ancaq... Yəni, bir neçə sualımız olacaq da sadəcə. Burada nə var ki? Çıxın bayır, xahiş edirəm. Yox, sizin səlahiyyətiniz yoxsa bizi niyə çıxardırsınız ki? Oğurluq hadisəsi baş verib bildiyiniz kimi Təzəpir məscidində. Biz də bununla bağlı Axunddan danışmaq istədi, ancaq şəxsin kim olduğunu bilmədik tam olaraq, üzümüzə qapını bağladı və belə bir aqressiya nümayiş etdirir. Axund var ümumiyyətlə burada? Axund var, Axund burada başqa işlə məşğuldur. Siz kimsiniz ümumiyyətlə? Özünüzü təqdim eləmirsiniz axı? Axı, sən bura gəlməyin, gedibdən çəkdik, qardır. Xeyli gözlədikdən sonra öyrəndik ki, bizə aqressiya nümayiş etdirən şəxs məscidin axundudur. Odur ki, nəzir qutularından toplanan vəsaitlərin necə və hansı istiqamətdə xərcləndiyi sualını verdik. Nəzir qutularında yığılan pullar, ümumiyyətlə xalqın atdığı bu pullar, hansı istiqamətdə xərclənir, necə xərclənir? Sizə aid olmayan şeyə mən cavab vermək istəyirəm. Vətəndaş biri müraciət eləsə deyəcəksiniz? Baxır onun səviyyəsinə, işin dairəsinə. Nəzir qutusuna atdığı pulun hesabatını vətəndaş özü istəyə bilməz sizcə? Yox. Həqiqətən bu vəsaitin neçə gündən bir açılır, neçə gündən bir bunun hesabatı aparılır öz əvvəllarında və yaxud da bu pulu həqiqətən insanlar o aşıraya, məhrəmliyə gəlib elə bir gəlir ki, sanki günah yumaq yeri kimi istifadə edirlər. Amma əslən baxdığımız zaman görə bilərik ki, bu günlərim oraya aparıb pulu atmaqdansa, yaxın ətrafımızda qohum, əqrəba, qonşu, orada olan tələbə uşaqlarının oxunmasıdır, onların təhsil haqqına yardımdır və yaxud da bu günlərim imkan olmayan insanlara dəstək olmaqdır. Bunu eləmək oraya aparıb pulu atmaqdan daha yaxşıdır, daha maraqlıdır, daha savabdır. Yəni bu günlərim aparıb oraya pulu atandı, bu sabahlarım hesabat da olmur. Din biznesidir, din biznesindən də həmin o din biznesmenləri məharətlə istifadə edirlər. Siz də bizneslərində somaq soxduğunuza görə, təşviş elədiyinə görə bu cürə qarşılıq vermələrində təbii olaraq qarşılamalıdır. Azərbaycanda cəhalətin səviyyəsi o dərəcədədir ki, nəzir qutuları azlıq eləyir. Tövlükdə bu məsələn artıq bir problem olaraq artıq çözmək mümkün deyil. Çünki insanların tələbatıdır. İnsanlar məhz öz cahilliyinin, öz xurafat duyğularını
yaşamaq üçün belə bir tələb istəyirək sürürlər ki, daha çox olsa ondan yaxşıdır. Ona görə də nəzir qutularını yığışdırmaq Azərbaycanda 200 il, 300 il sonra da mümkün olmayacaqdır. Çünki bu artan templə gedir. Yəni Şeyx Nəsrullahın sayı artıq Mirzə Cəlilin sayı nisbətindən 5 dəfə artıq artmaqdadır. Məsələ ilə bağlı dini qurumlarla iş üzrə Dövlət Komitəsi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, bunun onlarla əlaqəsi yoxdur. Qafqaz Müsəlmanları İdarəsinə müraciət edin. Biz də idarə ilə əlaqə saxlamağa çalışdıq. Amma zənglərimizə cavab verən olmadı. Bəs görəsən, insanlarımız bu barədə nə düşünür? Siz ümumiyyətlə nəzir atırsınızmı nəzir qutusuna və nəzir verdiyiniz nəzirin hara getdiyi haqqında məlumatınız var, hara xəşləndiyinə dair? Xeyr. Bunu heç kim bilmir. Özləri öz aralarında boyana-boyana öz adamlarını verirlər qutuqayı getdi. Mənə elə gəlir ki, subyektik şəxsi fikrimdə özləri üçün. Məlumatımız yoxdur. Yox, ancaq deyirlər ki, ya meçiddir mi, ya pirdir mi, nədir, ora xərclənir, vəsait ora gedir. Biz belə bilirik. Bəs özləri nə hesabına yaşayırlar onlar? Hamısının villaları, maşınları, cəmdəstgahları nə hesabınadır? Hamısı nəzir pulunun hesabınadır? Belə, cəmiyyətin nəzir qutularında toplanan vəsaitlərin hara xərclənməsi ilə bağlı fikirləri bəllidir. Buna baxmayaraq nə Axund, nə də Qafqaz Müsəlmanları İdarəsinin səlahiyyətli şəxsləri insanlarımızın saf niyyətlə verdikləri nəzirlərin hara xərcləndiyini açıqlamaq istədi. İş insanın cövhəridir deyib atalarımız. Bütün il işləyənlər səbirsizliklə istirahətə çıxacaqları vaxtı gözləyirlər. Bu zaman onların məzuniyyət günləri və bunun üçün alacaqları ödənişin məbləği necə tənzimlənir, əməkdaşlarımız mövzunu araşdırıblar. Yay gəldisə, deməli məzuniyyətə çıxmaq vaxtıdır. Amma istirahət etmək üçün əmək məzuniyyətinin müddəti və buna görə alacağımız ödənişin məbləği böyük əhəmiyyət daşıyır. Maraqlıdır, bu müddət və ödəniş necə müəyyən olunur? Konstitusiyamıza görə hər bir işləyən şəxsə il ərzində 21 gündən az olmayaraq əmək məzuniyyəti verilməlidir. Əmək məcəlləsində göstərilib ki, hansı kateqoriya işçilər minimum neçə gün əmək məzuniyyəti almalıdır. Elə kateqoriya var ki, məsələn, fəali heyətidir 21 gündür, mühəndis texniki heyətdir 30 gün, pedagoji heyət var 56 gündür və yaxud əlilliyin dərəcəsindən asılı olmayaraq əlilliyi olan şəxslərə 42 gündür ən azı və s. Və yaxud vətən qarşısında xidmətləri olan şəxslər var, onlara 46 gün məzuniyyət verilməlidir. Bundan başqa əlavə məzuniyyət də var, yəni hansı ki, staja görədir, iş şəraitinə görə, bir də körpə uşaqları saxlayan qadınlara görə və yaxud əlilliyi olan uşağı saxlayan qadınlara görə. Əmək təcrübəsindən asılı olaraq isə işçilərə 5 ildən 10 ilədək əmək stajı olduqda 2 gün, 10 ildən 15 ilədək əmək stajı olduqda 4 gün, 15 ildən çox əmək stajı olduqda 6 gün müddətində əlavə məzuniyyət verilir. Əmək şəraitinə görə verilən əlavə məzuniyyətin müddəti isə 6 gündən az olmamalıdır. Əsas və əlavə məzuniyyətlərin müddətindən başqa 14 yaşınadək 2 uşağı olan qadınlara 2 gün, bu yaşda 3 və daha çox uşağı olan, həmçinin 18 yaş yaşındakı əlilliyi müəyyən edilən uşağı olan qadınlara isə 5 gün müddətində əlavə məzuniyyət verilir. Bu uşaqlarını tək başına böyüdən atalara, həmçinin uşaqları övladlığa götürən şəxslərə də şamil olunur. Məzuniyyət puluna gəlincə... Məzuniyyət ödənişi Nazirlər Kabinetinin qərarı, xüsusi təsdiq etdiyi qərar var, həmin qərara uyğun. Məzuniyyət üçün ödənişlər həyata keçirilir. Onun orta əmək haqqı, illik orta əmək haqqı bölünür 12 aya və o da bölünür 30,4-ə və vurulur məzuniyyət günlərinin sayına. Məzuniyyət pulu hesablanarkən əmək haqqı anlayışına daxil olan bütün növ ödəmələr nəzərə alınır. Bundan başqa, məzuniyyəti dövrünə təsadüf edən iş günü hesab olunmayan bayram günləri məzuniyyətin təqvim günlərinə daxil edilmir və ödənilmir. Bu o deməkdir ki, məzuniyyət müddəti bayram günlərinə düşərsə, günlərin sayı artır, lakin bu müddətə görə ödəniş edilmir. Hörmətli tamaşaçılarımız, günün əsas xəbər buraxılışını təqdim etdik. Diqqətiniz üçün minnətdarıq.
daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Həmçinin qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı ixtiyarınızdadır. Günün yekun xəbər buraxılışı isə hər zamanki kimi saat 23:00-də efirdə olacaq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.